Dövlət İmtahan Mərkəzi 2023-cü il coğrafiyadan test toplusu yerin öz ətrafında hərəkəti mövzusunda 139 testi burada 51-dən təxmini 100-ə qədərin verəcəm. Təxmini 1 saat davam edəcək. Vaxt fərqi 1 saat 20 dəqiqə olan A və B məntəqələr arasında məsafə xəritədə 22.2 cm olarsa xəritənin miqyasını təyin edin. Əvvəla deməli biz 1 saat 20 dəqiqə ekvator üzərində olan AB məntəqələr arasındakı məsafəni biz dərəcəyə çevirməliyik. Dərəcəyə çevirməkdən ötürü də 1 saat 20 dəqiqə bərabərdir. 1 saatımız 15 dərəcə deməkdir. O görə 1 vuracaq 15-ə. Üzərinə gələcək 20 dəqiqəmiz yer 1 dərəcəni 4 dəqiqə yapırlandığına görə 20-ni böləcək 4-ə. Bu da bərabərdir. 15 üstə gəlsin 5-20 dərəcə. Deməli AB məntəqələr arasındakı məsafə 20 dərəcədir. Ekvatorunda bildiyiniz kimi 1 santimetrimiz deməli ekvatorunda 1 dərəcəmiz 111 kilometrdir. O görə də həqiqi məsafəni tapsaq bu məsafəni 111-ə vurmaq lazımdır. Yəni 20 dərəcəni 111-ə vurub 2220 kilometr ədədini almış oluruq. Deməli AB məntəqələr arasındakı həqiqi məsafə 2220 kilometrdir və bu məsafə xəritə üzərində 22.2 santimetrdir. Deməli belə bir tanaçı quracaq. 22.2 santimetr 2220 kilometrdir. 1 santimetrimiz x-dir. Bununla da 1 santimetr uyğun gələn məsafəni tapmaqla xəritənin miqyasını tapacaq. Onu ilə de belirliyoruz. 22.2 santimetrimiz 2220 kilometrdir. 1 santimetrimiz x-dir. X bərabərdir 1 santimetr burasının 2220 kilometr bölücün 23.2 santimetr edici 100 kilometr. Deməli bu xəritədə 1 santimetrimiz 100 kilometrə uyğun gəlir. Adlı miqyası ifadə edir. Əgər 1 santimetr 100 kilometr isə 1 bölücün 100-ün arxasında 5-dən 0 artırmaqla 1 bölücün 10 milyon xəritənin miqyasının 1 bölücün 10 milyon olduğunu alırıq ki, bu da verilib. Deməli miqyas olur 1 bölücün 10 milyon, bu da verilib A cavabında. Adımda 1 bölücün 10 milyondur. Düzgün cavab A bəndi. Vaxt fərqi 2 saat 40 dəqiqə olan A və B məntəqələr arasında məsafə 1 bölücün 20 milyon miqyası xəritədə nə qədərdir? Deməli, A, B məntəqələri gördüyünüz kimi ekvator xətt üzərində yerləşir. Vaxt fərqi 2 saat 40 dəqiqəni dərəcəyə çevirməliyik. 2 saat 40 dəqiqə bərabərdir. 2 vurulsun 15, üstə gəlsin 40 bölücün 4. Ona görə ki, yer 1 saada 15 dərəcə 4 dəqiqə 1 dərəcə pırlandığına görə 2-ni vururuq 15 edir, 30, 40-ı böldük 4 edir, 10, 30 üstündə 10 gəldirəcək 40 dərəcə. Deməli, AB məntəqələr arasında dərəcə fərqi 40 dərəcədir. Ekvatorunda 1 dərəcənin 111 kilometrə bərabər olduğunu bilərək 40 dərəcəni vuracaq, 111-ə alacaq 4440 kilometr. Deməli, AB məntəqələr arasında həqiqi məsafə 4440 kilometrdir. Bizə verilən xəritənin miqyası 1 bölücün 20 milyondur. Bu miqyası xəritədə 1 santimetrə uyğun gələn məsafə 200 kilometrdir. 5-0-ı silməklə bunu gördük. Deməli, 1 santimetrə uyğun gələn məsafə 200 kilometrdir. Ona görə də belə bir tənasib quracaq. 200 kilometrimiz 1 santimetrdir. 4440 kilometrimiz 2 santimetrdir. Və buradan 4440-ı 200-ə bölməklə 1 santimetrə uyğun gələn məsafənin 22.2 santimetr olduğunu tapa bilirik. Yazışı bu şəkildə aşağıda kimi yazışında yazırıq. Deməli 2.40 bərabərdir, 2 saat 40 dəqiqə bərabərdir, 2 vurulsun 15 elədi 30, üstə gəlsin 40 bölünsün 4, o da 10, yəni 30 üzərində 10-u geri alacaq 40 dərəcə. 40 dərəcəni vuracaq 111 alacaq 4440 kilometr. 1 bölünsün 20 milyon miqyası xəritədə 1 santimetrə uyğun gələn məsafə 200 kilometrdir. Tənasibimiz belə olacaq. 200 kilometrimiz 1 santimetrdir, 4440 kilometrimiz 2 santimetrdir və x bərabərdir. 4440 kilometr vuracaq 1 santimetrə bölücü 200 kilometrə. Bu deyiləcək 22.2 santimetrdir. Yəni bu cavab da verilib C məndə. C cavabı doğrudur. İkinci gündə gecənin uzunluğunun azalmasına görə məntəqələrin sırasını müəyyən edin. İkinci gündə günəş günorta vaxtı şimal çox üzərində zenit durur. Şimal yörüngəsi maksimum işıqlanır. Şimal yörüngəsi ən uzun gündüz, cənub yörüngəsi ən qısa. Şimal yörüngəsi ən uzun gündüz, cənub yörüngəsi ən uzun gecə olur. O görə də deməli 22 iyunda
66-65 derece şimal enliğinde 1'de gece olmur. 66-65 canı birliğinde ise 24 saat gece olur. Demeli canıptan şimala doğru gecenin uzunluğu kısalır. En uzun gece 6'da da 24 saat gecedir. 5'te canım sorup içinde gecenin uzunluğu olur. 14 saat, 10 saat gündüz olur. 3'te tekmeli 13 saat gündüz, 13 saat gecedir. 4'te 10 saat gecedi, 14 saat gündüzdü. 2'de 7 saat gecedi, 17 saat gündüzdü. 1'de ise gece yoktu, sıfıra beraberdi. Demek artırılır belli olacak. En uzun gece 6'da, sonra 5'te, sonra 3'te, sonra 4'te, sonra 2'de, sonra 1'de. Demek canından şımara doğru rakamlar sıralayacak. 6, 5, 3, 4, 2, 1 cevap olacak diye bendim. Yerli ve kuşağı vakitleri üst üste düşmeyen mentegeler. Saat kuşağında bildiğiniz gibi 15 dereceden bir yer köşesinde 24'ten saat kuşağı yaranır. Ve eğer saat kuşağının uzun coğraf uzunluğu 15'e tam bölünürse, demeli yerli vaktiyle kuşağı vakti eynidir. Yok, eğer 15'e tam bölünürse, demeli kalık kalırsa, demeli bu saat kuşağının yerli vaktiyle kuşağı vakti üst üste düşmür. Bu gölde mesela burada verilen mentegede D mentegesi 60 derece gerb uzunluğu da 60 derece gerb uzunluğu 60 bölü 15 düşüp 4 15 67 dönüyor. Bu 20. saat kuşağıdır. Yerli vaktiyle bunun kuşağı vakti eğilir. Y mentegesinde 20 derece gerb uzunluğu 20-15'e tam bölüm 5 karak kalır. Bu acıda bunun yerli vaktiyle kuşağı vakti arasında fark var. Demek Y'de yerli vakti kuşağı vakti arasında fark var. Demek cevabımızın biri Y. İkincisi 20 derece şark uzunluğu. A mentegesi. Yeni 20-15'e tam bölünmür, kalık kalır. Vay gölde yerli vakti ile kuşağı vakti üst üste düşmür. Sonra gelir B mentesi 40 derece şerb uzunluğunda. Yeni de 40-15'e tam bölünmür, 10 kalık kalır. Vay gölde bunu da yerli vakti ile kuşağı vakti üst üste düşmür. Ve C mentesi 60 derece şerb uzunluğunda da 60-15'e tam bölündüğüne göre yerli vakti ile kuşağı vakti üst üste düşür. Demek yerli vakti ile kuşağı vakti üst üste düşmeyen mentegeler. 20 derece şark uzunluğundaki Y, 20 derece şark uzunluğundaki A ve 40 derece şark uzunluğundaki B cevabı. Demek cevap olacak E, A, B. E, A, B cevabı olacak Y bende. Yerli ve kuşağı vakitleri eyni olan mentegeler bir hakkı testin bilinir eksili. Demek eğer mentegenin coğrafı uzunluğu 15'e tam bölünürse yerli vaktiyle kuşağı vakti eğini üst üste düşür. Şimdi burada birinci mentege D'de 60 derece kalbinde yaşayan D mentegesi 60 derece kalbinde da 60-15'e bölünür alınır 4 kalp cemçesinde olduğunu göre bu 20 saat şu an orta meridyanda yerli vaktiyle kuşağı vakti eğilir. Demek D1 D'ni götürecek. Sonra ikinci mentege Y mentegesi 30 derece gerb uzunluğundadır. 30'da 15'e tam bölünür. 2, 24'ten ikinci olur. Demek bu 22 saat kuşağının orta meridyanı yerli vaktiyle kuşağı vakti eğilir. Demek B, E. Sonra A mentegesi yerleşir. 20 derece şerb uzunluğunda. 20 derece şerb uzunluğunda. 20, 15'e tam bölünür. Kalır. O günde bunu yerli vaktiyle kuşağı vakti farklıdır. Yerli vaktiyle kuşağı farklıdır. Sonra B mentegesi 40 derece demeli şerbun değişir 40-15'e tam bölünür vacuda bunun yerli vaktiyle kuşağı vakti pergini ve 60 derece şerbun değişen C mentiyesi 60-15'e tam bölündüğüne göre demeli bunun yerli vaktiyle kuşağı vakti eğindi. Demeli düzgün cevabı olur 30 derece şerbun değişen 30 derece şerbun değişen B mentiyesi 60 derece şerbun gerb uzunluğunda yerleşen D mentegesi 30 derece gerb uzunluğunda yerleşen E mentegesi ve 60 derece şerbun uzunluğunda yerleşen S mentegesinde yerli vakitle kuşağı vakitleri eğildi. Demek düzgün cevap oldu D, E, S. Cevap oldu D bende. A mentegesi Çin saat uçağının orta meridyandan 12 derece gerbde. B mentegesi A mentegesinden şerbde.
160 dəqiqə vaxt fərqinə malikdir. A və B məntiqədə yerləşdiyi müvafiq saat uşaqlarını müəyyən edin. Deməli, A məntiqədə 2-ci saat uşağın orta meridianından 12 dərəcə qərbdə. Əvvəl 2-ci saat uşağın orta meridianı tapırıq, içinə qoyuruq, 15 eləyir, 30 dərəcə şərq uzandırıq. Deməli, 2-ci saat uşağın orta meridianı 30 dərəcə şərq uzandırıq və A məntiqədə bundan 12 dərəcə qərbdə, yəni 30-dan çıxacaq 12-ni. 30-dan 12-ni çıxanda beləyəcək. 18 dərəcə şərq uzunluğu. Deməli, bizim A məntiqəmiz yerləşdi 18 dərəcə şərq uzunluğunda. B məntiqəsi isə A məntiqəsindən şərqdə 160 dəqiqə vaxt fərqində yerləşir. 160 dəqiqəni 4-də bölməklə bunun 40 dərəcə olduğunu tapa bilərik. Yaxud 160 dəqiqəni 160 dəqiqəni sağda çöyürək 2 saat 40 dəqiqəni 2 saat 30 dərəcə 40 dəqiqəsi də 40-ı 4-də bölmək 10 tapıb 30 üzərində 10 gəlib 40 dərəcəni bu cür dala bilər. Yəni 160 dəqiqə 40 dərəcə deməkdir. Deməli A məntiqəsi B məntiqəsi A-dan 40 dərəcə şərqdə yerləşir. 40 dərəcə şərqdə yerləşdiyinə görə 18 dərəcə şərqin üzərinə gələcək. 40 dərəcə şərqin 40 dərəcə şərqə gedəcək, 58 dərəcə şərq uzunluğu. Deməli, A məntiqəsi 18 dərəcə şərq uzunluğunda, B məntiqəsi 58 dərəcə şərq uzunluğunda yerləşir. İndi bu məntiqənin yerləşdiyi müvafiq saat uşaqlarını nə cür tapırıq? 18-i böldük 15-ə, düşür 1, 1-dən 15, 15, 3 dərəcə qalıq qalır. Bu acıda bu, elə olur 1-ci saat uşağında. Deməli, A məntiqəsi 1-ci saat uşağında yerləşir. 18-i böldüyü 15-ə 1 qalıq, 3 dərəcə qalıq, 7 dərəcənin kiçik olduğuna görə elə 3 dərəcənin artırıq olur 1-ci saat uşağında, A məntiqəsi olur 1-ci saat uşağında. B məntiqəsi yerləşir 58 dərəcə şərqdən, 58-i böldüyü 15-ə 3 qalıq, 13 dərəcə, 3-dən 15, 45 eləyir, 13 dərəcə qalıq qalır, o acı 3-ün üzərinə 1 gəlir, bu edir 4-cü saat uşağında. Deməli, A məntiqəsi 1-ci saat uşağında, B məntiqəsi isə 4-cü saat uşağında yerləşir, cavab oldu. Cavab oldu, beləndi. A məntiqəsi 21 saat uşağının orta meridianı 11 dərəcə qərbdə, B məntiqəsi A məntiqəsindən şərqdə 220 dəqiqə vaxt fərqində yerləşir. A və B məntiqənin yerləşdiyi müvafiq saat uşaqlarını təyin edin. A məntiqəsi 21 saat uşağının 11 orta meridianından 11 dərəcə qərbdə. 21 saat uşağının orta meridianı belə tapır. 24-dən 21-i çıxırıq, eləyəcək 3. 3 dənə 3-ü vururuq 15 dərəcə, 45 dərəcə. Deməli, 21-ci saat uşağın orta meridianı 45 dərəcə qərb uzunluğundadır. Ya belə deyədir, 20 saat uşağın orta meridianı 24 çıxsın, 21 dərəcə, 3-3-ü vururuq 15-ə 45 dərəcə qərb uzunluğundadır. 45 dərəcə qərb uzunluğundan, orta meridiandan deyir, 11 dərəcə qərbdədir. 45 qərb üzərinə 11 dərəcədə qərb gəlsək, qərbdə qərbə doğru uzunluğu artır. Eləcək 56 dərəcə qərb uzunluğunda. Deməli, A məntiqəsi yerləşir 56 dərəcə qərb uzunluğunda. B məntiqəsi A məntiqəsindən şərqdə 220 dəqiqə vaxt fərqində yerləşir. 220 dəqiqəni deməli, biz bu eləyir 220-ni 4-də bölməklə deməli, 55 dərəcə alırıq. 55 dərəcə bundan şərqdə yerləşir. 55 dərəcə yaxud 220-li 220 eləyir. Deməli 3 saat 180 3 saat 40 dəqiqə. 3 saat 40 dəqiqədə 3-ü də 15-ə vurulur eləyir 45. 40-ı da 4-ə bölərək eləyir 10 45 olduğunu eləyir 55 dərəcə. 55 dərəcə bu cür də tapa bilirik. Deməli B məntiqəsi A-dan 55 dərəcə şərqdə yerləşir. Bu cür bunu yazıb düşün belə yazırıq. A plus 240 dəqiqə qərb bərabərdir. 56 dərəcə qərb üzərinə gələcük. 220 böləcük 4-4-də alacaq. 55 dərəcə, 56 dərəcə qərbdən 55 dərəcə şərqə gedirik. Eləcək 1 dərəcə qərbdən. Deməli, B məntiqəsi yerləşəcək 1 dərəcə qərbdən. Belə deyirəm, B-nin yeri A-nın üzərinə gəlməliyik ki, A 56 dərəcə qərbdən adı üzərinə gəlməliyik 240 dəqiqə. 240 dərəcədə dərəcəyə çevirdik, eləyəcək 55 dərəcə. Bunu 4-də bölməklə də biz bunu tapa bilirik. Ona görə də 56 dərəcə qərbdən 55 dərəcə şərqə getdik, eləyəcək 1 dərəcə qərb uzunluğu. İndi məntiqədən yerləşdiyi
saat bu şalar necə tapırıq? 56 qərbi bölürük. 15-i alırıq. 3-3-dən 15 edir. 45-11 dərəcə qalıq qalır. O göldə 3-ün üzərində 1 gəlir edir. 4. 24-dən 4-də çıxırıq deməli. Ahmet içir 20-ci saat bu şalında. Belə yadırıq. 56 qərbi bölürük. 15 dərəcə 3 qalıq 11 dərəcə bərabərdir 4, 3-ün üstündən 1 gəlir 4. Qərbdə olduğuna görə bu ədədi biz 24-dən çıxırıq, 24-dən 4 çıxanda gecə 20-ci saat uşağında. Deməli, A məntiyyəsi 20-ci saat uşağında yerləşir. B məntiyyəsi isə 1 dərəcə qərbindadır. 1, 15-dən kiçikdir, 1, 100, 7, 15 dərəcə şərqində, 7, 15 dərəcə qərb uzunluğu arasında 24-cü saat uşağı yerləşir. Deməli, B məntiyyəsi yerləşəcək, B məntiyyəsi yerləşəcək 24-cü saat uşağında. Yəni, saat uşaqları 24-də 0-da deyirik. Deməli, cavabımız belə olacaq. 20-ci saat uşağı və 24-cü yaxud 0-cı saat uşağı. Bu cavab da verilib C bəndində. Deməli, A məntiqəsi yerləşir 20-ci saat uşağında, B məntiqəsi yerləşir 24-cü yaxud 0-cı saat uşağında cavab oldu C bəndi. A səhiyyə A nöqtəsində 0 dərəcə azimutla 6660 km, sonra 270 dərəcə azimutla 5124 km getdi. Səhiyyənin çatdığı nöqtənin coğrafi koordinatlarını və həmin nöqtə ilə A arasındakı saat fərqini tapın. Deməli, A məntiyyəsi yerləşir 20 dərəcə canlı benliyində, ekvatordan görsünüz canlıdadır və 30 dərəcə şərq uzunluğunda. A'nın bir kaynatı bile diyelim, 20 derece canı benliği 30 derece şerbunda. Buradan 0 derece azmutta, yani şimala doğru 6660 km gelir. 6660 km dereceye çevirdik. 1 derece meridyen kutusunun olan 111'e bölen derece 60 derece. Demek 60 derece şimala geçmiş. A'dan. Yani meridyen uzun 60 derece şimala geçmiş. 20 derece canıbdan 60 derece şimala gelen derece 40 derece şimala inine gelip çatacak. Bu xətti. Deməli, 20 dərəcə canı beynindən 60 dərəcə şimala getdik, gəldik 40 dərəcə şimala inliyinə. Çatdığımız nöqtədən, həmin nöqtədən 270 dərəcə azmutla, yəni qərbə doğru 5124 km getdik. Hərəkətcəyimiz paralel 40-cı paraleldir. 40-cı paraleldə 1 dərəcəlik köpsün uzunluğu bir düz kimi 85.4 km duvağa gördə 5124 km dərəcəyə çevirməkdən ötürü 5124-ü biz böləcəyik 85.4-də. 5124-ü 85.4-də böləndə deməli 60 dərəcə qərbə getməliyik. Deməli 60 dərəcə şimala gedən getdik, gəlib çatdıq 40 dərəcə şimala indi 30 dərəcə şərq uzunluğu yox. İndi buradan 60 dərəcə qərbə getməliyik. Yəni 30 şərq çıxılsın 60 qərb. 30 şərqdən 60 qərbə çıxanda gələcəyik 30 dərəcə qərb uzunluğuna bura. Deməli gəlib çatdığımız məntəqə oldu 40 dərəcə şimal enliyində. 40 dərəcə şimal enliyində 30 dərəcə qərb uzunluğunda. Və bizə soruşur ki, səyyahın çatdığı nöqtənin coğrafi həmin nöqtələ A nöqtəsi arasındakı saat fərqini tapın. Deməli A yerləşir 30 dərəcə şərq uzunluğunda, B yerləşir 30 dərəcə qərb uzunluğunda. 30 dərəcə qarbını, 30 dərəcə qarbını, 30 dərəcəni 15-i bölündə üçün 2 saat. Deməli, A Greenwich-dən 2 saat qabağadır, B isə Greenwich-dən 2 saat geridir. 2 saat, 2 saat. Deməli, 4 saat bunların arasında saat fərqi var. Saat fərqi gedir 4 saat. Deməli, cavab olacaq 40 dərəcə şimal indiyi, 30 dərəcə qarbındırı. Saat fərqi isə 4 saat. Cavab olur da A bəndi. A məntiqəsinin coğrafi koordinatları 64 dərəcə şimala enliyi 81 dərəcə şərq uzunluğu, B məntiqəsinin isə 10 dərəcə canıb enliyi 24 dərəcə qərb uzunluğudur. Bu məntiqələrin hansı uşaqlarında yerləşdiyini və onlarca uşaq vaxt fərqini müəyyən edin. Deməli, uşaqlar saat məsələlərində adətən coğrafi enliyin qiymətinə baxırmır. Bəzi hallarda baxılır qütbi keçəndə. Bu ayda məsələlər əsasən deməli, uzunluqlar, coğrafi uzunluqlara görə həll olunur. İndi biz də A məntiqəsi yerləşib 81 dərəcə şərq uzunluğunda. 81 dərəcə şərq uzunluğunda yerləşən A məntiqəsi hansı uşağın yerləşmə düşdüyünü tapmadan ötürü 81 dərəcəni böləcəyik 15 eləyəcək 5, 5-dən 15 eləyəcək 75 qalır edir 6. Qalır 7 yerindən az olduğunu görüb 6, 6 dərəcəni atacaq. Eləyəcək 5-in sağ uşağı. Deməli A məntiqəsi 81 dərəcə şərq uzunluğunda 15, 5
qarlıq 6 dərəcə eləcə 5-ci saat uşağı, demək rahmeti deyəcə 5-ci saat uşağında. BMW-si 10 dərəcə canım, indi 24 dərəcə qarlındadır. İndi 24 dərəcə qarlında olan 24-də böləcə 15-ə düşəcək. 1-1-dən 15, 15, 24-dən 15 çıxanda 9 dərəcə qarlıq qalır. 9 dərəcə, 7-15 dərəcə böləcə olduğuna görə 1-in üzərinə 1 gəlir, edir 2. Bu qərb yamcısının olduğuna görə 24-dən çıxmaq lazımdır içini. 24-dən içi çıxanda böyləcə 22-ci saat uşağı. Deməli, BMT-sinin yerləşdiyi saat uşağı belə yazılır. 24 dərəcə qərb yamcısının 15, 1 qalır 9 dərəcə. O yüzden 1 üzerine 1 gəlir gelir 2. Qərb yamcısının olduğuna görə 24-dən içi çıxır edir 22-ci saat uşağı. Deməli, AMT-si 5-ci, BMT-si 22-ci saat uşağındadır. Və deyir ki, onlar üçün qurşaq vaxt fərqini tapın. Deməli, 5 bir düz kimi 22-dən qabağadır, 5 şəhər yamcısında, 22 qərb yamcısında, şəhər yamcısında, vaxt qərb yamcısından qabağadır. O yüzden 5-in üzerine 24 gəlib bir süt qəla verib 22-ni çıxmaq lazımdır. 5-in üstünə 24 gəldim, 5-in yuxarısına yazdım 24, elədi 29, 29-dan 22 çıxanda elədi 7 saat. Yaxud belə də özünüz eləyə bilərsiniz, 5 şərdədir, 5 burada, 24-dən 22-ni çıxanda elir 2, 5-in üstünə 2 gəlib 7-ni bu türlə tapa bilərsiniz. Deməli, AMT-si B, 5-in saat uşağında, B AMT-si 22-in saat uşağında qurşağa fərq edib 7 saat cavab oldu. D bende. A mentiyasının coğrafi koordinatları 42 derece şimal enliği ve 54 derece şerq uzunluğu. B mentiyasının ise 33 derece canbini 16 derece kadar uzunluğu. Bu mentiyaların hansı uçağında yerleştiğini ve onlar için yerli vakt verdiğini tapın. Deməli, 54 derece şerq uzunluğu beraberdi. 54 bölünsün 15 edir. 3, 3'den 15, 45. 54'ten 45 çıkanda edecek. 9 dərəcə, deməli bu 7-15 dərəcə böyük olduğuna görə üzərinə bir gecə eləcək 4-cü saat uşağı. Belə yadır, 54 dərəcə şərbi 15, 3, 3-dən 15, 45 ilir qalır, 9 dərəcə, 3-ün üzərinə bir gecəlik, deməli A məntiqə eləşir 4-cü saat uşağında. B məntiqəsi isə 16 dərəcə qərb durumdadır. 16-nı bölürük 15-ə edir 1, qalır da 1 dərəcədir. 24-dən biri çıxıb qərb yarımçıqda olduğunu bilirdi 23-cü saat uşağında. Deməli, A mətisi 4-dədir, B mətisi 23-cü saat uşağındadır. Onlar üçün qurşaqla fərqini, bir düz kimi 4 şərqli iləşdirilir, 4-dün vaxtı 23-cü vaxtından qabağadır. 4-dən 23-cü çıxmaq lazımdır, 4-dən 23-cü birbaşa çıxa bilməniz üzrə 4-dün üzərində 24-də əlavəlik, 4-dün üzərində 24-də 28, 28-dən 23-cü çıxanda eləcək 5 saat. Bu cürdə yazırıq. Uşaqlar bizdən yerli vaxt fərqini istəyir. Yerli vaxt fərqini tapanda qurşaq vaxt kimi eləmirik. Yerli vaxt fərqini tapanda məntiqlər üçün uzunluq fərqini ya 4-ə vuracaq ya da 15-ə böləcək. Deməli, A yerləşir 54 dərəcə şərq uzunluğunda, B yerləşir 16 dərəcə qərb uzunluğunda. Bunlar nasıl ki, coğraf uzunluq fərqi ilə 70 dərəcə. 70 dərəcəni 4-ə vurmaqla 280 dəqiqə tapırıq. 280 dəqiqədə 4 saat. 340 dəqiqə, 40 dəqiqə artıq qalır, 440 dəqiqə. Yaxud belə də eləyə bilərdik, 70-i bölərdik 15-ə, eləyərdik 4, 4-dən 15, 60, 10 dərəcə qalıq qaldı. Onu da vurardıq, 4 alardıq 40 dəqiqə, bir də deyirəm, 70-i bölərdik 15-ə, alardıq 4, 4-dən 15, 60, 10 dərəcə qalıq qaldı, qalıq onu vurardıq, 4-də 40 dəqiqə, 4 saat 40 dəqiqəni belə də ala bilərdik. Deməli, A məntiyyəsi yerləşir. 4-cü saat uşağında, B məntiyyəsi yerləşir 23-cü saat uşağında. Bunların arasındakı yerli vaxt fərqi edir, 4 saat 40 dəqiqə cavab doldu. D məndə 23, 4 saat 40 dəqiqə cavab D məndə. Diğer coğrafi koordinatlar 40 dərəcə canı belli 142 dərəcə şərq uzunluğunun A məntiyyəsini 90 dərəcə altında 90 dərəcə uçuşundan sonra B məntiyyəsini yerə inmişdir. B məntiyyəsinin yerləşdiyi saat uşağında və coğrafi koordinatlarını müəyyən edin. Deməli, biz 142 dərəcə şərq uzunluğundan 90 dərəcə azimutda 90 dərəcə gələcək. 142 üzərinə 90-ı gələndə edəcək 232. Coğraf uzunluğun qiyməti 180-dən böyük ola bilməz. Ola görə də 360-dan 232-ni çıxacaq. 360-dan 232-ni çıxacaq, alacaq 128 dərəcə. Amma 180 meridian çəkdiyimizə görə bu 128 dərəcəlik qərb uzunluğu. Deməli,
143 üzerine 90 derece 232 derece şerde 360 derece 232 şerde çıkanda 128 derece kaybolur. Yahut belediye çıkışın 143'ten 180'e kadar cilinde 38 derece gitmiş olur. 38 dereceden natura elab olarak 52 derece gitmeliyiz. 180'den 52'ye çıkıp 128'i bu cilde alabiliriz kalp yarımçasında. Bir de diyelim ki bir emetlerin yerleştiği saat kuşağını ve coğrafi koordinatı. Koordinatı uzunluk malumdu. 40 derece canı bölümüne üzerinde gittiğimize göre coğrafyanın kıymeti hiç farklı değişmiyor. 40 derece canı bölümünde olarak kalacak. Demek ki emetlerin coğrafi koordinatı böyle olacak. 40 derece canı bölümünde 128 derece gel bozulmuyor. Şimdi mentiyenin yerleştiği saat kuşağı. Saat kuşağı 128'i bölecek 15'e. Düşecek 8. 8'den 15, 127 kalır, 8 kalır. 8, 7 yarımdan büyük olduğuna göre 8'in üzerine 1 yarıcı 9. Hemen ededi 9'u 24'ten çıkacak. O için gel bir yarımcısı. 24'ten 9 çıkacak. 15'in saat kuşağı. Demek ki mentiyen 15. saat kuşağında 15. saat kuşağında 40 derece canı bendiği 128 derece 128 derece kalp uzunluğunda yerleşir. 40 derece canı bendiği 128 derece kalbinde yerleşir. Şimdi bu da ki 15. saat kuşağında yerleşir. Yastı da bu cümle. Demek cevabı oldu. A bendi. TR coğrafi koordinatı 40 derece canı bendi 143 derece olan A mentiyesinin 90 derece altında 90 derece uçtuktan sonra B mentiyesi yere inmiştir. Bu mentiyen coğrafi koordinatlarını ve sağ uçağını müeyyen edin, teyin edin. 43 derece şerq üstü 90 derece azimutlar 90 derece 43, 143 derece 90 derece 233 derece yeniden şerq edilmiş. Coğrafi uzunluğun kıymeti 180'den bölücü olabilmez. O göre 360'dan 233'e çıkan derece 127 derece. Demek ki yapacaktığımız mentiye 227 derece kalp uzunluğu oldu. 40 derece canı bendiği değişmiyor. Demek ki mentiyenin coğrafi koordinatı olacak. 40 derece canı bendiği 127 derece kalp uzunluğu. Ve mentiyenin yerleştiği sağ kuşağın metre tabanı. 127'yi bölecek 15'e düşecek. 8, 8 tane 15, 127 kalır. 7 derece. Kalır 7 yarımdan azdı. O günde 7 dereceni nedir almayacak. Demek ki bir de diyelim 127'ni bölecek 15 alacak 8. Kalır 7 yarımdan az olduğunu göre 7'nin nedir almayacak 8. 8'i 24'ten çıkan değil 16. saat uşağı. Demek ki mentege 16. saat uşağında yerleşir. Ve bu cümlede yazıyor. 24 çıksın 8 beraber de 16. Demek ki mentege coğrafyanın koordinatları 40 derece canı bendiği 127 derece kalp uzunluğu ve mentiki yerleşir 16. saat kuşağında. Cevap oldu B bendi. Müşahedeci A şehrinde güneşin bahçeye nispeten 5 saat 20 dakika geç çıktığını görmüştür. Bu mentiken coğrafi uzunluğunu tapın. Bahçenin bildiği için uzunluğu 50 derece şerh uzunluğu oldu. Mentiken bahçeye göre burada güneş 5 saat 20 dakika geç çıkıyor. 5 saat nasıl? Bunu dereceye çevirir. 5'i vurur 15 eriyor 75 derece. 20'ni 4'ü bölür gelir 5 derece 75 olur 5 eriyor 80 derece. 50 şerginden 80 gelbe ciddi. Güneş geç çıktığını bilgi bu gelbelim. 50 şerginden 80 gelbe çıkan derece 30 derece gelbe uzunluğu. Belediye durur. 5 20 beraberdi 5 bölsün 15 üstü 20 bölsün 4 o da beraberdi 75 üstü 5 beraberdi 80 derece gelbedi. 50 şerden çıkacak 80 derece galiba alacak 30 derece galiba bunları cevap doldu A bendinde. Baştan şehir İslam'ı diyeleşen şehirde seyyah güneşin başı etkilerin 5 saat diye çıktığını görmüştür. Bu şehrin coğrafi uzunluğunu tapın. Güneş başıdan eğer 5 saat diye çıkıp da demek bu automatik olarak şerde yerleşir. Şerde doğru da coğrafi uzunluğunun kıymeti artır. 5 saati dereceye çevirecek. 5'ten 15 derece 75 derece şerde. Başın da coğrafi uzunluğu bildiğiniz gibi 50 derece şer uzunluğu. 50 derece şer uzunluğu denizin 75 derece şer, 50 125 derece şer uzunluğu. Beli yazıyor. 5 saat beraberdi. 5 plus 15 75 derece şerde demeydi bu. Başı 50 derece şerde de 50 derece şerde 75 derece şerde yatıyor. 125 derece şer uzunluğu cevabını almış olur. Bu da olur Y bendinde.
Ekvator diye de şarlandı yerli bakper kotu çileğe olan mentirasçı mesela ben bilmiyorsun 2 milyon milyası hayatı üzerinden ne kadar olar. Arlandı yerli bakper ki 32 derece, 32 dereceni derece permanent yer 4 derece, 1 derece permanent yürütüyor, 32'ni 4'e bölüyor, 68 derece. Demek bu meteorastı 8 derece permanent. 8 derece ekvator üzerinde 888 şubeti demeydi. Meseleler zaten 111 adedine ispat olur. 8 derecenin burası 110 burası 888 çoğu metre. Bize verilen haritanın midyası 1 milyon 2 milyondu. 1 milyon 2 milyon midyasında 1 santimetre uygun gelen mesafe 20 çoğu metreydi. Ve herhangi mesafemiz 888 çoğu metre. Haritadaki 1 santimetre uygun gelen mesafe 20'di. Yani 888'i bölücük 20'ye. Yazışım ucunu yazdım. 32 ile beraberdi. 32 derece bölünsün 4 derece 8 derece 8 derece 888 kilometre demeydi. 1 bölünsün 2 milyonda 1 santim 20 kilometreydi. Tenasip bir yere vurur, tenasipsiz eleme vurur. 20 kilometre 1 santim 888 kilometre 2 santimetreydi. X beraber de 888 bölünsün 20 düşecek 44 tamamında 4 santimetre cevabı oldu demendi. Ekvator'un diye de şarlandı yerli bak perdi 36 derece olan mentikalar size mesafe haritada 33 tamamında 3 santimetre haritanın midyasını tayin edin. Eğeni kaydı 36 dereceni derece çölecü, derece çölmektir. 36 bölücü 4 aracı 9 derece. 9 derece burası 111 derece 999 kilometre ve bunu bölücü 33'ten 10'da 3'e alacı 30. Yazışın beli yazıyor. 36 derece beraber 36 bölünsün 4 eder 9 derece. 9 derecenin burası 111'e 999 kilometre. 33 santimetremiz 999 kilometredi. 1 santimetremiz x'di. X beraberdi. 999 bölünsün 33'ten 10'da 3 derece 30 kilometre demeli 1 santimetre 30 kilometre demeydi. 1 santimetre 30 kilometre demeydiyse demeli midyasımız 1 bölünsün 3 milyon 30'un arkasında 5 tane sıfır arttırır. Midyasımız oldu 1 milyon 3 milyon cevap oldu diye bendim. Başlangıç meridyandan birinci müşahedeci 90 derece 60 derece. İkinci müşahedeci 70 derece altında 75 derece yol gitti. Müşahedeciler çattı mentiğin yerleştirisi avuçlarını ve onlar için kuşa bak verdiği hesaplayın. Yani birinci müşahedeci 90 derece 60 derece. 60 derece şerli uzunluğuna gelip bu. İkinci müşahedeci 70 derece azimutta 75 derece. Bu da 75 derece oldu gelip uzunluğunda. Yani biz 60 derece şerli uzunluğu ve 75 derece gelip uzunluğunda olan mentiğin yerleştirisi saat uçlarını tanıyoruz. 60 şerli bölünür 15 alır 4. Demeli 4. saat uşağında değil. İkinci müşahedeci 75 derece galiba ciddi nezir alır. 75 derece galiba 75'i böldü 15 eledi 5. Galiba ciddi 24'ten 5'i çıkacak 19. saat uşağı. Demeli A merkezi 4. saat uşağının orta meridyanında B merkezde 19. saat uşağının orta meridyanında. Buradan açık uşağı bak geldi. Biri 4 şerge doğru 4, 1 gelme doğru 5, 4'ünse 5 yerinde 9 saat. Bu yine hediye bilersiniz. Demek ki birinci menteke 0 üzerinde 60 gelmiş, 50, 60 gelmiş, şerge uzunluğu. İkinci menteke 0 üzerinde 75 gelmiş, gelme doğru 75 derece gelme uzunluğu. 60 derece şerge bölge 15'e 4. saat uçağı. 75 derece gelme bölge 15'e 5, 24'te 5 çıktı. 19 kuşağı bakar gider. Harcı uçarı duşlara bunu belirler. Şerge doğru olanlara müsbet değiller. Gelbe doğru olanlara menfi değiller. Sanki müsbet 5 ile menfi 4'ün pergi. Biri Greenwich'den şerge doğru 4 saat. Biri Greenwich'den gelbe doğru 5. 4 ile 5'i cam deyip 9 saati. Belediyeyle yazırlar. Biz alttan beri yazdım. 4 üstüne için 24 çıksın. 19 derece 9 saat. Demek ki bu menfi arasında 9 saat pergi var. Cevap oldu bir yandı. Bahçede 1 yanvar yerli vakitle 3.20'dir. Bu zaman elde edecek gardında hansı gün ve yerli vakitle saat neçedir? Demek ki bahçe elde edecek şartındadır ve saat 3.20'dir 1 yanvarda.
Deməli, 50 dərəcə qarşılığını istəyir. 50 şərq, 50 qərb. Dərəcə fərqi yiyəcək 100 dərəcə. 100 dərəcə. Deməli, mən deyə başdan 100 dərəcə qərb dedim. 100 dərəcəni yerli vaxtı saat fərqinə çevirməkdir ötürü. Yüzü vururuq 4-də, 1 dərəcəni 4 dəqiqə fırlandığına görə bu edəcək. 400 dəqiqə, 400 dəqiqənin 360 dəqiqəsi 6 saatdir, 40 dəqiqə də artıq qalır. Deməli 6 saat 40 dəqiqə. Yaxud belə tapa bilərdi. 100-ü bölərdik 15-ə. Alınardı 6 saat, 6-dan 15, 90 eləyərdi. Qalır-qalırdı 10-14-də vurub 40 dəqiqəni belə çeydə tapa bilərdi. Yəni 6 saat 40 dəqiqəni cürbəzi yollarla, bu iki yolla tapmaq olur. Deməli buranın vaxtı, Bakının vaxtından 6 saat 40 dəqiqə gerilədim. Yəni 3 saat 20 dəqiqə Bakı yeni vaxtı keçib, yarısın və əlavə olaraq 24-dən 3 saat 20 dəqiqədir, ora geridim. Yazır ki, bilgilər uzundur, amma belə bu şəkildə yazırıq. 3-20-dən 6 saat 40 dəqiqə geri qayıtmalıyıq. 3-20-nin üzərinə 24 saat gələcək, eləcək 27-20, bundan 6-40-ı çıxacaq. 27-20-dən 6-40-ı çıxmadı, yenə də üstəri çıxa bilməyəm üzrə. 27-20-ni 26-80 şəklində yazıram, 60 dəqiqəni. Qaldırıram yuxarı 26 saat 80 dəqiqə. Bundan 6:40-a çıxanda gecə 20:40 31 dekabr. 3-ünə 24 gəldiyimizə görə deməli bu dekabr 31-dədir. 3 saat 20 dəqiqədən sonra bunlar da keçəcək yeni tarixə. Yəni cavab olacaq 31 dekabr 20:40 31 dekabr 20:40 cavabı da verilib D bəndində. Bakının qurşaq və yerli vaxtlarını fərqi müəyyəni Bakı 3 saat qurşağında 3-dən 15-45 ilir, Bakı 50 dərəcə şərqundadır, 50 çıxsın 45 eləcək, 5 dərəcə, 5 dərəcə burasın 4 eləcək 20 dəqiqə. Deməli, Bakının yerli vaxtı ilə qurşaq vaxtı fərqi arasında 20 dəqiqə fərq var. Deməli, 45 dərəcə şərqundan 3 saat qurşağında orta meridiyandır, Bakı 50 dərəcədir, deməli, Bakının vaxtı orta, sağ qurşağının orta meridiyandan 20 dəqiqə qabağıdır. 50 şərq çıxsın 45 şərq, 5 dərəcə, 5 burasın 4, 20 dəqiqə. Əslində qalsa Azərbaycan bir indi telefonlardan hamınız görürsünüz, Azərbaycan bir dəqiqə 4-cü saat uşağının vaxtından istifadə edilir. Allah qoysa çıxsın bu düzələcək. 4-lə də həlləri edəcək. Cavab oldu, yeməndir. Londonun qurşaq vaxtı onun yerli vaxtına nə qədər fərqlənir? Yəni London 0-cı meridian üzərində Greenwich burada yerləşir. 0-cı meridian üzərində bu 24-cü yaxud 0-cı saat qurşağıdır. Yerli vaxtı ilə qurşaq vaxtı fərq arasında fərq yoxdur, eynidir. Yəni 0 dəqiqə cavab oldu, C-bəndi. London yerli vaxtı, qurşaq vaxtı eyni şeydir. Cavab C-bəndi, 0 dəqiqə. Şimal yəmçizdə 2-ci savuşanın orta meridiyanında 40-cı paralel boyu 270 dərəcə azimutla 8500 km məsafədə yerləşən məntiyyənin coğrafi koordinatlarını müəyyənin. 2-ci savuşanın orta meridiyanı ilə 2-dən 15-30 dərəcə şərq uzunluğu. 30 dərəcə şərq uzunluğundan qərbə doğru 270 dərəcə azimutla 8540 km-dir. 40-cı paraleldə 1 dərəcənin uzunluğu 85.14 olduğuna görə 8540 bölücük. 85-dən 10-da 4-də alıcı 100 dərəcə. Deməli, 30 dərəcə şərq uzunluğundan qərbə doğru 100 dərəcə gedirik. Deməli, savuşanın orta meridiyanı, 2 savuşanın orta meridiyanı 30 dərəcə şərq uzunluğudur. 8540 bölücük 85-dən 10-da 4-də alıcı 100 dərəcə qərbə getməliyik. 30 dərəcə şərqdən çıxacaq 100 dərəcə qərbə eləcək. 40-70 dərəcə qərb uzunluğu 40-cı paralelin üzərində qalır. Şərqə qərbə doğru hərəkətləyəndə heç vaxt coğrafiyanın qiyməti dəyişmir. Paralel heç vaxt dəyişmir. Cavab oldu 40 dərəcə, 70 dərəcə qərb uzunluğu, daha doğrusu 40 dərəcə şimal indiyim, 70 dərəcə qərb uzunluğu cavab oldu, yeməndi. Şimal yörümçəsində 22-ci saat qurşağının orta meridiyanından 40-cı paralel boyu, 40 dərəcə paralel boyu 90 dərəcə azimutla 8540 km məsafədə yerləşən məntəqənin coğrafi koordinatlarını müəyyən edin. Əvvəla 22-ci saat qurşağının orta meridiyanını tapmalıyıq. Bunun üçün 24-dən 22 çıxırıq, 2-ni vururuq, 15-i 30 dərəcə qərb uzunluğu. Deməli, 22-ci saat qurşağının orta meridiyanı 30 dərəcə qərb uzunluğunda yerləşir. Biz bu, deməli, məntəqədən 90 dərəcə azimutla 8540 km məsafədə getməliyik.
8540 bölü 340 civarında 1 derece köptüğün zaman 85.4 alacak 100 derece demek şer gecikmeli 90 derece bunu şer demeliyim. Boğa gölde 30 derece gerb çıkırsın 100 derece şer ilacı 70 derece şer uzunluğu coğrafi enliği değişmeyecek 40 derece şımar enliği 70 derece şer uzunluğu olacak bele yatırıq. Demeli 24 kursun 22 beraber 2, 2 burası 15, 30 derece garip zonları 22 saat uşağın orta meridyanlı 8540 kilometre 85.14'e bölüm 100 derece demeli bir şerge gitmeli 3 100 derece şerge gitmeli 3 30 derece garip zonundan 100 derece şerge gidende 70 derece şerge uzunluğu aldım 40 derece şımar indiği değişmiyor cevap olur A bendi. Kertes şimdi verilmiş A mentiketinin yerli vakti saat 12.00'da. Bu vakit muhabbur ve B ve C mentiketinde yerli vakti hesaplayın. Evvel A mentiketinin yerine bakıyoruz ki burada saat 12.00'dır. A mentiketi yerleşir 20 derece şerq uzunluğunda. Meridyan üzerinde, ekvator üzerinde 20 derece yazdım. 20 derece şerq uzunluğunda yerleşir. Bu vakit B'de ve C'de yerli vakti tabacır. B yerleşir 20 derece gerb uzunluğunda. Demeli 20-20 arada var 40 derece. 40 derece burası 460 derece 2 saat 40 derece demektir. Yahut 40 derece bölünsün 15. 2 saat 2 saatimiz 30 derece 2'den 15 30 derece 10 derece kalır kalır. Onu da bulur. 4 alır. 40 derece 2 saat 40 derece. Evvel A'nın yeri yazık. A mentiyeti yeri 20 derece şerbunda burada saat 12'li. Yani B'de saat beraberliği 20 derece 20 derece 40 derece 40 dereceni bulacak. 4 derece 160 derece. Demeli B'nin vakti A'dan geri dedim. Yani 12'den 2 saat 40 derece çıkmalı yok. B 20 derece garbunda da 20 geldi 20 şerbunda 40 derece fark var. 40 derece 160 derece demeli. Bu da 200 saat 40 derece demeydi 12'den 2.40'a çıkacak edecek 9.20 demeli B'de saat 9.20'li yazışlarıyla bu cümle yazıyorum B beraber de A minus 2.40 o da beraber de 12.00 çıkarsın 2.40 edecek 9.20 şimdi C'deki vakti tabacık A'da saat demeli 12.00'di 20 derece şarjında 120 derece şarjında saat tabacık 120 çıkarsın 20 İlice 100 derece, 100 derece burası 4 derece 400 derece, 400 derece de 6 saat 40 derece demeydi. Yahut 100'ü böleriz 15'e alır 6 saat, 6'nın 5, 90, 10 derece kalır kalır, 10'u 4'e vurup 40 derece tapabilir. Demeli 6 saat 40 derece vakti 12.00'dan kabakladı. Bu acıda belli yazdırıq. S 120 derece şerh uzunluğundaydı. Uzunluk farkı tabiri 100 cümden 20 çıkıyor dedi 100 derece 100'ü buldu dedi 400 derece o dedi 640 derece 13 üzerinden 640 gelir 3 C'de bak beraber A plus 640 o da beraber de 12 plus 640 edir 1840 demeli C'nin vakti 1840'di düzgün cevap olacak B ben C ben de B'nin vakti 920 C'nin vakti 1840'di. Ekvator üzerinde Greenwich meridyanından 90 ve 270 derece adımlıkla uçan teğerlerin çıkış noktasından başlayarak her birinin 9993 uçuştan sonra endişleri mentegelerin yerleştiği saat uçağlarını müeyyen edin. Demeli ekvator üzerinde Greenwich meridyanından demeli 0 derece uzunluktan 90 derece azınlıkla ve 270 derece uzunlukla 9993 uçuşma alıyor. 9990'ı bölücü 110 derece 90 derece demeli 0'dan 90 derece şerge ve 90 derece gerbe geçiş ve hemen mentegeden saat uşağının tabacık. 0 plus 90 derece. Evvela 9990'ı böyle 111 alak 90 derece. 0 dereceden 90 derece şerge geçiyor. 90 derece 6 saat demek 95'e bölücü 6 saat. 0 dereceden 90 derece şerge gitme yahut 6 saat şerge gitmek bu 6 saat uşağı demeydi. Şimdi 0'ın yerine 24 yazar. 0'ın saat uçağında 24'ün saat uçağında. 24'ün saat uçağından 6 saat çıktı. Bu derece 18'in saat uçağında. Demek ki mentegelerden biri
6. sağ uşağındadır, digəri isə 18. sağ uşağındadır. 90 dərəcə azimutda yerləşir 6-cı saat uşağı, 270 dərəcə azimutda yerləşir 18-ci saat uşağı. Cavab oldu, B-bəndi. 12-ci və 24-cü saat uşağının orta meridianası dərəcə fərqi. 24 həm də 0 deyilir. 24 həm də 0-cı saat uşağıdır. 12 çıxırsa 0 eləyəcək 12. 12 burası 15-ci 180 dərəcə. 12-ci 24-cü saat uşaqları arasında orta meridian arasında dərəcə fərq edici 180 dərəcə. Yaxud elə 24 çıxsın 12 fərq yoxdur. Acı 12 dərəcə fərq, 12 saat fərq var. 1 saat 15 dərəcə olduğuna görə 12 saatda 180 dərəcə deməkdir. Cavab oldu. Babəndi. 12 və 22-ci saat uşaqlarının orta meridianlar arasında ən az coğraf uzunluq fərqi. 12-ci saat uşağının orta meridianı bildiyiz kimi 180 dərəcəli uzunluqdur. 22-ci saat uşağının orta meridianı tapmadan ötürü 22 ən az dərəcə fərqindir. Tapmadan ötürü 22-ci saat uşağının orta meridianı eləyəcək 30 dərəcə qərb uzunluğu. 30 dərəcə qərb uzunluğu deməli 13 olacaq 180 necə uzunluq, 22 olacaq 30 dərəcə qərb uzunluğu. Biz ən qısa məsafəni tap dediyimizə görə 180-30 çıxmaqla 150 dərəcə uzunluğu tapa bilərik. Deməli 30 dərəcə 20 saat uşaq orta meydan oldu 30 dərəcə qərb uzunluğu 180-30'a çıxıb 150 dərəcə alırıq. Əgər Greenwich meydan üzrə hesablasaq 180-210 dərəcə fərq edir. 0-dan 180 dərəcə 0-dan 30 qəribə qədər 30 dərəcə gələndə 180-210 dərəcə. Amma bizə ən az coğraf uzunluq fərqi dediyinə görə 180-ci meridiandan 30 dərəcə qərb uzunluğuna qədər olan dərəcə fərqi 150 dərəcə ki, bizdə ən az coğraf uzunluq fərqini sildi, düzgün cavab oldu, seyrəndi 150 dərəcə. 1-ci və 23-cü saat uşağının orta meridiyanı arasında ən az coğraf uzunluq fərqi. 1-ci saat uşağının orta meridiyanı 15 dərəcə şərq uzunluğudur. 23-cü saat uşağının orta meridiyanı 24-23 eləyəcək 1. O da 1-i də 15-ə, buranda yenə 15 dərəcə qərb uzunluğu. Deməli, bir 15 dərəcə qərb uzunluğundadır, bir 15 dərəcə şərq uzunluğundadır. 15 dərəcə qərb uzunluğu, 15 dərəcə şərq uzunluğu ki, dərəcə fərq edəcək 30 dərəcə. Belə yazıyor. 1-ci savuşan orta meridiyanı 1 burası 15 dərəcə şərq uzunluğu. 23-cü savuşan tapmadan 24-dən 23-ə çıxırıq 1, onun da 15-ə vurur, 15 dərəcə qərb uzunluğu. 15 dərəcə qərb uzunluğu, 15 dərəcə şərq uzunluğu ki, arasındakı coğraf uzunluğu fərqini eləyəcək 30 dərəcə cavab oldu, deyibəndi. Yer kürəsinin özü xatırında 150 dərəcə dönməsi üçün nə qədər vaxt lazımdır? Yer kürəsi deməli, öz o xatırında özünü tam bir dövrün başa vurur. 24 saatda 360 dərəcə fırlanır. 360-ı 24-də bölməklə yerin 1 saatda 15 dərəcə fırlandığını bilirik. 150 dərəcəni də 15-ə böləndə deməli 10 saatda yer kürəsi öz o xatırında 150 dərəcə dönəcək. Yəni 1 saatda 15 dərəcə 150 dərəcəni də böləcək ona alacaq. 150 dərəcəni böləcək 15 alacaq 10 saat. Deməli, yer kürəsi öz axıtlarımda 150 dərəcəni 10 saatı dönür, cavab oldu, abəndi. 150 bölünsün 15 ilik 10 saat, cavab abəndi. 3-cü çalışanın orta meridianı ilə Bakı şəhər arasında yerli vaxt fərqini müəyyən edin. 3-cü çalışanın orta meridianı 3 bölünsün 15 ilik 45 dərəcə şərq uzunluğu. Bakı 50 dərəcə şərq uzunluğundadır. 50 çıxsın 45 eləyəcək 5 dərəcə yer 4 dəqiqə 1 dərəcə fırlandığına görə 5-i vuracaq 4-də 20 dəqiqə. Deməli Bakı şəhərinin yerli vaxtı ilə 3-cü savuşanın orta meridian arasındakı yerli vaxt fərqi edəcək 20 dəqiqə cavab oldu. Beybəndi. Belə yazdı 3 bölünsün 15 45 dərəcə şərqin 3-cü savuşanın orta meridiandır. Bakı 50 dərəcə şərqin 50 dərəcə şərqin 45 dərəcə şərqə çıxan dərəcə 5 dərəcə 5-i vuracaq 4-də 20 dəqiqə. Cavab oldu. Beybəndi. Ərazilərində ən çox və ən az sahib uşaq olan müvafiq matriklər, ən çox sahib uşaq var, deməli, qütdə yerləşən matriklər, qütdə yerləşən matriklər Antarktidadır. Bütün bir dərəcədən bir çəkdik, 360 meridian, 360-da Antarktidada çəkilir, yəni orada bütün sahib uşaqlar, 24 sahib uşaqların 24-də var. Avstraliya ən kiçik materikdir, Avstraliya arasında cəmimizin 3 dənə sahib uşağı.
yaranır. Düzgün cavab oldu C bəndi. Antarktidanın çox Avstraliyası ən az sağlı qoşa olan mate işlərdir. Cavab Y bəndi. A məntiqi 5-ci salçanın orta medianın 9 dərəcə şərqdə yerləşərsə, məntiqənin coğrafi uzunluğunu və salçanın müəyyini. Əbələ 5-ci salçanın orta medianı tapılır, 5-15-75 dərəcə şərq uzunluğu, 75 dərəcə şərq uzunluğu. Əgər orta medianla 9 dərəcə şərqdə yerləşərsə, 75 üstə gəlinsin, 9 dərəcə 84 dərəcə, deməli məntiqə 84 dərəcə şərq uzunluğu yerləşir. İndi 84 dərəcə şərqindədir. Bu hansı sarguşan yerləşir tapmalıdır. 84-ü böləcək 15-ə alacaq. 5-5-15, 75 edir, 9 qalıb qalır. Qalır 7-5 dərəcə çox olduğuna görə 5 üzərində 1 dərəcə gelir 6 sarguşanı. Cavab olur D bəndi. Belə yadırıq. 5-ci sarguşanın orta medyanı 5-15-75 dərəcə şərq uzunluğu. 9 dərəcə şərqdə yerləşdiyinə görə məntiqə yerləşir, Ahmet yerləşir 5-15-75 dərəcə şərq uzunluğu, yəni 9 dərəcə şərq edir, 84 dərəcə şərq uzunluğu. 84 dərəcə şərq uzunluğu yerləşən məntiqə, yəni sağ uçan tapma dönüsü 84 bölünsün 15 eləcə 5 qalır 9 dərəcə 5-ün üzərinə. Qalır 7 dərəcə böyük olduğuna görə 5-ün üzərinə 1 gəlir, məntiqənin 6 sağ uçanında yerləşdiyini tapırız, cavab olur D bəndi. Bakıdan 90 dərəcə azmıqdə yerləşir və Bakı ilə yerli vaxt pərq 3 saat 40 dəqiqə olan məntiqə hansı uçanda yerləşir. 90 dərəcə azmıq şərqdə deməkdir. 3 saat 40 dəqiqə bərabərdir. 3 burası 15, 3 yansın 40 bölünsün 4. 3, 15-ə vururuq, eləyir 45. 40-ı 10-a bölük eləyir 10. 45 odan eləyir 55 dərəcə. Bakı 50 dərəcə şərqdə bir 50, 3 yansın 50. 5 eləcə, 105 dərəcə, 105 dərəcəni böləcə 15 eləcə, 7 salçalı özü də orta medyanda. Belə yadırıq. 3-40 bərabər, 3 burası 15, o da bərabərdir. 3 burası 15 eləcə, 45, 45 üstündən gəlbiş, 40 bölsün, 4-dən 10-u eləyir 55 dərəcə şərq. Deməli, məntiqə başdan 55 dərəcə şərqdədir. Bakı 50 şərqdədir. 50 şərq üzərindən 55 şərq yerləşir. 105 dərəcə şərq uzunluğu. 105 dərəcə şərq uzunluğunun Azərbaycanda yerləşməsini tapmalıdır. 105 bölücü 15-ə alacaq 7-ci saat qurşağı. Deməli, məntiqə 7-ci saat qurşağında yerləşir. Cavab olur A bəndi. Gecənin uzunluğu gündüzdən 3 dəfə qısa olduğu halda günəşin çıxmə və batma vaxtlarını hesablayın. Gecənin uzunluğu gündüzdən 3 dəfə qısadırsa 24-ü böləcək 4-ə eləyəcək 6 saat. Deməli 6 saat gecədir, 18 saat gündüzdür. Gecədir, uzunluğu gündüzdən 3 dəfə qısadır. Deməli 6 saat gündüzdür, gecədir, 18 saat gündüzdür. Əgər gündüz 18 saatdırsa 18-in gündüzün ortası yedir 12. 12-dən 9 saat əvvəl günəş çıxacaq. 9 saat sonra günəş batacaq. 9 saat əvvəl günəş çıxırsa 12-dən 9 çıxanda deməli günəş çıxacaq. Saat 3:00-da bizim gecə dediyimiz 3:00-da hələ hava günəş onda çıxacaq. 3-də səhər açılacaq. Günəş batacaq. 12-dən 9 saat sonra, yəni 21-də, yəni düzgün cavab olacaq 3 və 21 cavab olacaq B bəndi, belə yazırıq, yazışı belə, 24 bölünsün 4 bərabərdə 6 saat gecənin uzunluğu, gündüz uzunluğu eləyəcək 18 saat, yəni ki gündüz gecə 3 dəfə qısadır, gündüzün ortası saat 12-dir, 12 plus minus 9-da günəşin çıxma və batma vaxtlarını tapırıq. Minus 9-da günəşin çıxmasını, plus 9-da günəşin batmasını tapırıq. 18-12 9 saat günəş çıxır 12-00 9 saat 3:00-da günəş batır 12-00 üstəyəcən 9 o deyəcə 21-00-da cavab oldu B bəndi. Günəş çıxır saat 3:00-da batır 21-00-da. Xəritə çıxım üzərində verilən şəhərlərin hansında yerli vaxtla qurşaq vaxtı üst-üstə düşür. Yerli vaxtla qurşaq vaxtı üst-üstə düşməsi üçün məntiqənin coğrafi uzunluğunun 15-ə tam bölünməsi lazımdır. İndi
Ardır burada şəhərlərə baxaq. Kiyev şəhəri 20 ilə 40-cı meridianın arasında yerləşir, 30 dərəcə şərq uzunluğu. Kiyev 30 dərəcə şərq uzunluğundadırsa, deməli 30-15-ə tam bölünür. Deməli Kiyevin yerli vaxtı ilə qoşa vaxtı üstəşir. Deməli birinci məntiqəmiz Kiyev. İki, Bakıya baxaq. Bakı yerləşir 40-60-cı meridianlar arasında 50 dərəcə şərq uzunluğu. 50-15-ə tam bölünür. Deməli Bakı yerli vaxtı ilə qoşa vaxtı eyni deyil. Sonra var Kazan şəhəri. Kazan da Bakıdan 1-2 dərəcə şərqdədir. 51-52 dərəcə şərqindədir. Deməli o da 15-ə tam bölünmür. Deməli Kazan da səhvdir. Yaxud Aşqabad 60 dərəcə üzərində olsaydı düz olardı. 60 dərəcə 4-dək 56-57 dərəcədir. O da onun da yerli vaxtı qoşa vaxtı üstə düşmür. Orada o da səhvdir. Sonra Bişkek yerləşir ardasa 60 ilə 80 arasında var, 70-75 dərəcə, 75 dərəcə yaxın enlikdədir, uzunluqdadır, amma 75 dərəcə döyüşür. Var görə də Bişkek də səhvdir. Sonra Dəkkə, 80 ilə 100-ün arasında 90-cı meridian üzərində 90-15-ə tam bölünür. Deməli Dəkkə düzgündür, Bangladeşin paytaxtı 90 dərəcə şərq uzunluğu, 15-ə bölünür, 6 çarşının orta meridiandır. Deməli hələlik düzcə Kiyev ilə Dəkkə, Kiyev üçün sağ uşağının orta meridiandır, Dəkkə. Deməli 6 çarşı uşağının orta meridiandır, Şanxay. Şanxay 120 dərəcə şərq uzunluğundadır, 120 dərəcə 15-ə bölünür, 8-8 sağ uşağının orta meridiandadır. Deməli yerli vaxtı ilə qoşaq vaxtı üst-üstə düşəndər Kiyevdir, Dəkkədir, Şanxaydır. Kiyev, Dəkkədir, Şanxay cavabı deyibəndində. Deyə cavabı doğrudur. Kiyev 30 dərəcə şərq uzunluğu, Dəkkə 90 dərəcə şərq uzunluğu, Şanxay 100 dərəcə şərq uzunluğu. Bütün bu uzunluqlar 15-ə tam bölündüyünə görə cavab doğrudur deyibəndir. Burada yerli vaxtda qoşaq vaxtı fərqi üst-üstə düşür. Xəritə çıxaməsində şəhərlərin hansında yerli vaxtlar qoşaq vaxtı üst-üstə düşmür. Deməli, Kiyev 30 dərəcədən üst-üstə düşür. Bakı 50-dən üst-üstə düşmür. Deməli, birinci məntiqə Bakı, ikinci məntiqə Kazan. Kazan da deyək ki, 53-54-cü, 55-ci uzunluqdadır. Kazan da üst-üstə düşmür. Bakı, Kazan. Həmçinin Bişkek. Bişkek də 70 ilə 80 arasında 71-72 dərəcə uzunluqda yerləşir. Deməli, bunlarda Bakı, Kazan, Bişkekdə. Bakı, Kazan, Bişkekdə yerli vaxtda qoşa vaxtı üst-üstə düşmür. Bakı, Kazan, Bişkek cavab oldu deyibəndir. Bakı 50 dərəcə şərq uzunluğu, Kazan 52 dərəcə şərq uzunluğu, Bişkek 74 dərəcə şərq uzunluğu. Uzunluqlar heç bir 15-ə tam bölünmür, gözün cavab oldu deyibəndir.
Yer kürəsi öz ətrafında qərbdən şərqə 24 saat müddətdə tam dövr edir. Nəticədə hər bir 15 dərəcədən ibarət olan 24 saat qurşağı ayrılır. Mətndə verilənlərə aşağıdakı fikirlərdən hansını aid etmək olar? Qərbdən şərqə 24 saatda tam bir dövrə vurur. Küləklər ancaq şərqə doğru əsir, pişdi, səbdi. Qütlərə doğru günəş şu an düşmə bacarığı azalır. Bu yerin uzağında pırlanması ilə bağlı, diyor, yerin kürə şəklində olması ilə bağlıdır. Sağ quşağın sırası şərqə doğru artır, çipçir doğrudur. Yer qərbdən şərqə doğru 24 saatda 1 saat, 24 saatda 1 dövrə vurur, 360 dərəcə pırlanır. Sağ quşağın sırası şərqə doğru artır ki, Qrinviçdə sıfırla başlayır. Şərqə doğru artır, 180 uzunluğunda 12-yə çatır. 12 saat uşağı yaranır, yenə də şərqə doğru artır, Qrinviçə doğru 24-də qədər saat uşağı yaranır, C cavabı doğrudur. Yerdə maqnit sahəsi yaranır, maqnit sahəsi ilə bunun bir əlaqəsi yoxdur, gecələr uzanmada da bir əlaqəsi yoxdur, düzdür, C bəndir. Yeni sutkanın başlamasını eyni vaxtda qarşılayan ölkələr, deməli bu ölkələr eyni meridian üzərində yerləşməlidirlər. Rusiya, Azərbaycan, Hindistan. Hindistan şərqdə, Rusiya Çukot yarımadasına qədər gedir. Rusiyanın bir hissəsi də ikinci sağ uçağında, Azərbaycanın ikinci sağ uçağında olduğu, üçüncü sağ uçağında olduğu nəzarət olur. Yəni, Azərbaycanın şərqdə var, burada qərbdə var. Burada bunlar eyni vaxtda yeni sutkanı qarşılaya bilməzlər. Finlandiya, Ukrayna, Misir. Finlandiya 2 saat uşağında, Ukrayna 2 saat uşağında, Misir 2 saat uşağında. Xəritəyə fikir verir buraların eyni meridian üzərində olduğunu görərik. Deməli, B cavabı doğru cavabdır. Gürcüstan 2 saat uşağında, Özbekistan 4-cü, 5-ci saat uşağında, İtaliya 1-ci saat uşağında. Eyni meridian üzərində diyor, Gürcüstan bizdən qərbdə, Özbekistan bizdən şərqdə, İtaliya bizdən qərbdə. Yaponiya şərqdə, Koreya şərqdə, Türkiyə qərbdə. Deməli, eyni saat, yeni vaxtda qarşılaya bilməzlər, yeni sutkanı. Almanya, Ukrayna, Monqolistan, Almanya qərbdə, Monqolistan şərqdə. Bunlar sutkanı eyni vaxtda qarşılaya bilməzlər. Üçüncü var, Finlandiya, Ukrayna, Misir cavabı oldu, beybəndi. AMT-də gecənin uzunluğu 14 saat 40 dəqiqə olarsa, müvafiqlə güneşin çıxma və batma vaxtlarını təyin edin. Əgər gecənin uzunluğu 14 saat 40 dəqiqə etsə, deməli, gecənin ortası saat 24 yaxud 00-dir. 14.42-yə bölündə eləcə 7.20. Deməli, güneş batacaq. 24.00-dan yaxud gecə 00-dan 7 saat 20 dəqiqə əvvəl, yəni 24-dən 7.20-ni çıxmalıyıq. Güneş batacaq, güneş çıxacaq 24-dən yaxud 00-dan 7 saat 20 dəqiqə sonra. Yəni 7.20-də güneş çıxacaq və belə yazılır, gecənin sonu 24 saat bəyə, gecənin ortası 24 saat bəyə ya 00-dır. Gecənin sonu 14.40-dırsa, 14.40-ın yarısı edir 7.20. Yəni bu acıda güneş çıxır 00-dan 7 saat 20 dəqiqə sonra, belə 7.20-də güneş çıxacaq, güneş batacaq. Deməli, güneş batacaq 24-dən 7 saat 20 dəqiqə əvvəl, yəni 16.40-da. 24-dən 7 çıxandı edir 17, 17-dən də əlavə, deməli 20 dəqiqə çıxandı edir 16.40. Deməli, güneş çıxır 7.20-də batır 16.40-da. Cavab olacaq A bəndi. Anın öksüzünü 23 sentyabr saat 18.00 olarsa, bu zaman günorta vaxtı güneş şu an 55 dərəcə bucaqda düşdüyü məntiyyən coğrafi koordinatlarını müəyyən edin. 23 sentyabrda güneş ekvatorunda zenitdədir və burada saat 18.00 ilə, deməli, məntiqi yerləşir 20 dərəcə şimal enliyində 0 dərəcə uzunluqda. Burada saat 18.00-dırsa, günorta vaxtı, yəni saat 12-də güneş şüasının 55 dərəcə bucaq altında düşdüyü məntiqəni tapmalıyıq. Əgər güneş şüası 55 dərəcə bucaq altında düşürsə, 90 çıxsın 55-ə 35 dərəcə. Cavab deməli, məntiqi 35 dərəcə şimal enliyində ya da 35 dərəcə canıb enliyində olmalıdır. 35 şimal yaxud 35 canıb enliyində olmalıdır. Uzunluğu tapmaqdan ötürü, əgər deməli 0 dərəcə uzunluğunda saat 18 isə günorta olacaq, günorta olacaq bundan
6 saat 90 derece demeli. 90 derece gerdi. Eğer burada 18 ise cumhurta saat 13 olacak. Bundan 90 derece gerdi. Demeli mentik gelişecek 90 derece. Gerb uzunluğunda 90 derece gerb uzunluğunda 35 derece ya şimal ya da canı benliğinde. O yüzden bu cevabı aktaracak. 35 derece şimal canı benim. 35 derece canı benim. 75 derece gerb uzunluğu bir cevap sertti. Y cevabı da 35 derece şimal 90 derece gerb uzunluğunda cevap oldu. Y bendim. Yatsıda bu cümle 21 Mart cumhurta. Güneş cumhurta ekvasyonu dediğin ihtiyacı 0 derece uzunluğunda saat 18.04 cumhurta. 90 derece kaybolunda da 6 saat gelme geçti. 90 derece kaybolunda da güneş şurası düşmüyor. 90 çıksın. 55 derece, 35 derece şımal ve yacan bendiği. Burada şu cevabın içerisinde 35 derece şımal yendiğim ve 90 derece kaybolunları. Cevap oldu, iyi bendi. Ekvator'dan 1776 km canlıda ve yerli vakti başlangıç medyan yerli vaktinden 68 derece geri olan mentigeni müeyyini. Evvela 1776 km dereceye çöylecek. Bu 1776'nı 111'e bölende düşecek 16 derece. Demek ki mentigi yerleşir Ekvator'dan 16 derece canında. 16 derece canında. Mentik yerleşir Ekvator'un 16 derece canında ve buranın yerli vakti 0. meridyanla 68 derece geriydi. 68 derece yani böler 4'e 4'e 68'i 4'e bölende 15-17 derece 17 derece demeli bu olacak 17 derece olacak gerde geriydi. Başlangıç meridyen 68 derece yani 17 derece geldi dedim. Demek olacak 17 derece geldi onda. 17 derece geldi onda 16 derece canı beyninde. Şimdi 17 derece 17 derece gel uzunluğu 17'ni bölücü 15'e eriyecek. Bir bilene 15 15 demek bu birinci saat. 2 derece kalır. Birinci saat demeli birinci mentegede yerleşecek. Şimdi hattelerin de çeşim, hattelerin çeşimde daha aydın görücü. Demeli mentege yerleşir birisi. Ekvator'da 1776 km canımdası demeli. Bu hattı üzerindeydi. 15-30'un arasındaydı. 68 derece. 68 derece. Demeli 68 dereceni böldük. 4'e düştü. 17 derece. Demeli 17 derece gel uzunluğunda. Meridyen yaşı 17 derece kaybolunda burada. Bu da olsun 17 derece kaybolunda. Ve bu mentegenin mentege yaşı birinci mentegede. Burada birinci mentegede yaşı birinci saat uçağında. Cevap oldu, seyrendi. Birinci mentegede güneş Greenwich meridyanından 4 saat evvel üfükte göründüğü halde ikinci mentegede Greenwich'den 1 saat geç görünür. Bu mentege arasında coğrafi uzunluk perime takım. Greenwich'den Greenwich meridyanından 4 saat evvel ve 1 saat geri. 4 üstlendiğim bir 5 saat fark var. 5 yıldızı 15 derece 75 derece. Demek bu mentege arasında 75 derece uzunluk perime var. Cevap oldu, A bendi. Verilmiş krapçesinden düzgün cevabı müeyyin edin. Demek 50 dereceli şimal enli üzerinde yerleşir ikisiyle. Y mentiyesi ikiz 20 derece kaybında Y 40 derece şarkısında değil. 10 derece can beyninde yerleşir. Z mentiyesi 20 derece kaybında 10 derece şark uzunluğunda yerleşir. Demek ne diyor bize A bendinde Z ve T mentiyeleri Z ile T 10 derece can beyninde üzerinde bir şerde bir gerdedir. Arasındaki yerli vakt perdi, ikisi yementi arasındaki vakt perdinden daha çoktur. Bunlar eğri meridyan, Z ile T arasındaki uzunluk perdi, ikisi de Y arasındaki uzunluk perdine beraber olduğuna göre birinin arasındaki vakt perdi diğerinden az veya çok olabilmez. O yüzden bu kişi sertti. İkisi yementi arasındaki en kısa mesafe 6660 km'di. İkisi ile Y yerleşir 50 dereceli demeli. Şimal enliğinde 50 derece şimal enliğinde 50 derece şimal enliğinde
1 derecelik göğsün uzunluğu, elde şimal yenliğinde 71,7 kilometreydi. 6660 kilometre olması için bunun ekvator üzerinde ya meridyen üzerinde bir meridyen üzerinde bu belli alınır. Yoksa buranın çizgi uzunluğu pergi 60 derecede 60 derece 111 kilometre dökür. Burada 71,7 kilometre olacak da bu cevabı da septi. Zeybet Keymenti'nin yerleştiği paralel hattın uzunluğu çi 10 derece canı belli üzerinde dediler bu. Uzunluğu XC Mentigren'in nispeten daha uzundur. Demeli ZT'de 1 derece göğsün uzunluğu 109,6 kilometredi. XY'de 50. paralelde 1 derece göğsün uzunluğu 73,7 kilometredi. Aynen dişi ZT'de paralel uzunluğu XY'den daha uzundur. Orada bu fikir doğru fikirdi. C cevabı doğrudur. Demeli diye cevabı mentegeler birlikte şey yarımçı diye düşün. Mentegeler birlikte dört yarımçıda yerleştiler. Burada şimal da var, canım da var, şer de var, ger de var. Burada bir şey sertli. X mentegesi 18. sağ kuşağında. X mentegesi 18. 20. sağ kuşağında. 20'ni 15'e bölüştür. 1 kalır 5 derece diye de kaldı. 1, 24'ten 1 çıkan 23'ün sağ kuşağında. 23'ün sağ kuşağında diyor. Y mentegesi 3'ün sağ kuşağında yerleşir. Y mentegesi 40'ı böldük 15'e düştü içi 2'den 15, 30, 10 kalıp kalır, 3'ün sağ uçağında, Y mentegesi her gidin 3'ün sağ uçağında da ama X mentegesi 22. yok, 23'ün sağ uçağında da o cevabı da sertti, düzgün cevabı oldu, sevendim. 23 sentyabr tarihinde 90 derece şavrında çıkan güneş 12 saatten sonra hansı coğrafya uzunlukta batar? 12 saatten sonra 23 sentyabrda bildiğiniz gibi gece ile gündüz uzunluğu birbirine beraberdi. Güneş çıkandan 12 saat sonra batır. 23 sentyabrda 90 derece şeridinde çıkan güneş 12 saatten sonra hele hemen mentigenin özünde batacak. 12 saat gün çıktı, 12 saatten sonra mentigenin özünde. Yani 90 derece şeridinde güneş çıkırsa 90 derece şeridinde 12 saatten sonra güneş batacak. Cevap olacak A bende. 21. ve 3. sağ kuşağının serhatları arasında Greenwich meridyanından geçme şartıyla en az ve en çok derece farkını müeyyün edin. Evvela 21. sağ kuşağının orta meridyan tabanı 24 tane 21 çubuğu değil 3 3 çubuğu 15 50 45 derece farkını var. Böyle yazıyor 24 çubuğu 21 50 3 3 çubuğu 15 50 45 derece farkını var. 3. sağ kuşağının orta meridyan tabanı 3'ü bir başa vurur 15 50 45 derece farkını var. Demeli 3'ün savuşan orta meridyanı, Greenwich meridyanından çeşme şartıyla burası en az ve en çok derece farkını tapacak. Bunun için belki Greenwich meridyanı göstereyim. Sonra burada bu 45 derece ger uzunluğu, bu 45 derece şerb uzunluğu, 45 derece ger uzunluğu bu. Bu da 45 derece şerb uzunluğu. 45 derece ger uzunluğu 21. sağ kuşağının 45 derece şerb uzunluğu ise 3. sağ kuşağının orta meridyanıdır. Şimdi bunların kenar meridyanlarına tapıyoruz. 21'in orta meridyanı bu. Şimdi bu da olur. Demeli 3. sağ kuşağının başlangıcı meridyanı. 3. sağ kuşağı başlayır. 45 minus 7 yarım. 37,15 derece şerbunda 45 derece. 37,15 şerbunda 3. sağ kuşağı başlayır. 3. sağ kuşağı 45 derece. 37,15 şerbunda başlayır. 45 plus 7 yarım 53,5 derece şerbunda kurtarır. 53,5 derece şerbunda kurtarır. 3. sağ kuşağın kenar meridyanları bu. Geldik 21. sağ kuşağın orta meridyanı. Orta meridyanı 45'ti. 3. sağ kuşağı başlayıp o da 45 minus 7 yarım 37,5 derece gerb uzunluğunda başlayacak. 37,5 derece gerb uzunluğunda başlayacak bunun orta meridyanı. Bu da kurtaracak 45 plus 7,5 53,5 derece gerdunu da bu da kurtaracak. Demeli 3'ün sağ kuşağı 37,5 derece şerbunda başlayıp 53,5 derece şerbunda kurtarır. 21 sağ kuşağı 37,5 derece gerdunu da başlayıp 53,5 derece gerdunu da başlayır. Şimdi bunların için en alt derece fergi 37,5 gerd 37,5 şerg arasındadır. 2'den 37 yer bilecek. Demeli 75 derece. Buradan bura
en yakın mesafe budur, böylece 75 derece, 37 yarım saat, 37 yarım derece, 75 derece. En uzak mesafe ise 52,5 derece, gerbile 52,5 derece şerq arasındadır. Bu derece 52 yarım, 52 yarım derece, 105 derece. En çok mesafe derece 105 derece. Demek 21. savaşlarının medyanlar arasındaki Grimc medyanına çeşme şeridi en az derece farkı 75 derecedi, en çok derece farkı da 105 derecedi. Cevap oldu. İyi, ben duş alayım. Burada dayanmaya mecburum. Artık bir saati hayli şişti. Cevap oldu. İyi, ben de. Ardından Allah korusa sonra vereceğim.